Azerbaycan Respublikası'nın prezidenti, silahlı kuvvetlerin Ali Başkomandanı Cenab İlham Aliyev. Hörmətli Türkiye Cumhuriyeti'nin Cumhurbaşkanı Aziz kardeşim Recep Tayyip Erdoğan, aziz hərbiçilər, hörmətli qonaqlar, hanımlar ve cənablar. İlk növbədə xahiş edirəm ki, vətən müharibəsində həlak olmuş şəhidlərimizin əziz xatirəsi bir dəqiqə sükutlə yad edilsin. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Bugün tarixi bir gündür. Bugün azadlıq meydanında zəfər paradı keçirilir. Mən çox şadam ki, bu paradda mənim dəvətimi qəbul edərək Türkiyə Cumhuriyyətinin Cumhurbaşqanı, əziz qardaşım Rəcəb Tayyip Erdoğan iştirak edir. Eyni zamanda Türkiyədən gəlmiş böyük nümayəndə heyəti iştirak edir və Türk əsker və zabitləri iştirak edir. Bu bir daha bizim birliyimizi, bizim dostluğumuzu, qardaşlığımızı göstərir. Vətən müharibəsinin ilk günlərindən, daha doğrusu ilk saatlarından biz Türkiyənin dəstəyini hiss edirdik. Türkiyə Cumhurbaşqanı Recep Tayyip Erdoğan ilk saatlarda Azərbaycanın haqq işinə öz dəstəyini verdi. Onun açıq bir mənalı və sərt açıqlamaları Azərbaycan xalqını çox sevindirdi. Mənim qardaşım demişdir ki, bu müharibədə Azərbaycan haqlıdır. Demişdir ki, Azərbaycan tək deyil və Türkiyə hər zaman Azərbaycanın yanındadır. Bu birliyimizin, qardaşlığımızın təzahürüdür. Türkiyənin Azərbaycana verdiyi siyasi və mənəvi dəstək hər bir Azərbaycan vətəndaşını qürurlandırır, sevindirir və bugün biz birlikdə zəfər paradında iştirak edərkən bir daha bizim birliyimizi həm xalqlarımıza, eyni zamanda bütün dünyaya göstəririk. 44 gün ərzində Azərbaycan parlaq qələbə qazanaraq Ermənistanı məğlub etdi. İşğala son qoydu. Bu 44 günün hər günü bizim şanlı tariximizdir. Hər gün Azərbaycan ordusu irəli gedir. Hər gün yeni şəhərlər, kəndlər, qəsəbələr, yüksəkliklər azad edir. Azərbaycan əskəri, Azərbaycan zabiti bir amalla vuruşur ki, bu işğala son qoyulsun, bu haqsızlığa son qoyulsun, ədalət zəfər çalsın, tarixi ədalət zəfər çalsın və buna nail olduq.